Gəlin, niyə gəlmir ki? Səngilər gəlir, çəkilib durur duraqda. Niyə çəkilib durmalıyıq? Niyə? Mənim haqqımdan az çıxanı çalışırlar ki, səsini çıxartır. Sənin səsini çıxartır. Deyir, deyir, siz də dinləyəmiyyəcək. Binamızı qəzalı vəziyyətə salacaqlar. Sabah deyir, burada ev tikirəm. Gəlsin, tiksin. Burada düzgün deyir, bura qanunu şəkildə düzgün deyir. Burada hündür mərtəbəli bina var. Bir dənə də burada dörd mərtəbəli binadır. İki evin arasında ev tikmək olar. Sabahları buranı vurdu, buranı. Onların məqsədi ancaq budur ki, binanı qəzalı vəziyyətə salalar. Sonra da deyərlər ki, bina qəzalıdır, çıxın evdən bayraq. Mən hara çıxmalıyam? Hara getməliyik, haman evində kötür çoxalı olar. Tikdiyi bina hündür mərtəbəli, aşacaq bu binanın üstünə. Onda kim cavab verəcək bizə bu 600 nəfər sakinə? Hava kim cavab verəcək? Buradan yəni kimlərə istəsə müraciət eləyə bilərsiz. Bax, prezident yəni bütün şəbəkəni izləyirlər. Prezident aparatına mehriban xanıma. Mən öz dövlətimin, öz prezidentimdən xahiş eləyirəm artıq dərəcədə ki, bu işə bir əmma çəksin. Bir əncam çəksin. Baxsın, bizim o boyda İlham Əliyev kimi prezidentimiz var. Seçkilərdən, yəni bütün binanın sakinləri hamı bir nəfər kimi prezidentimizə getmişik. 41 sayılı seçki məntəqəsində səs vermişik. İndi necə biz prezidentimizi səs vermişik? Elə də prezidentimizin arxasında hər zaman dururuq, dayaq dəstək olur. O da bizə dəstək olsun ki, sahibkara yer vermək lazımdır. Biz sahibkarlığı demirik ki, dəstəkləmirik. Ancaq sahibkar gəlsin bizim evimizin içində, ağzımızın içində ev tiksin ki, bu olur sahibkarlıq, firma düzətmir, burada təsərrüfat eləmir, fabrik açmayıb, zavod açmayıb. Kimisə haqqını tapdalayım, mən gedim burada nəsə tikim, belə olmaz axı belə. Məmur mənə deyir ki, sən sahibkarın, sahibkara sən ziyan vurursan. Hansı sahibkara ziyan vurursan, sahibkar mənə ziyan vurur, mənim evimin içində ev tikir. 200-dən ağac almışıq. Sizin bir qanunu sənə gətirib göstərir ki, onu çıxartdığı bizə heç də göstərməyib. Hansısa bir məmurlara göstərir ki, çıxartdığı da sənət hamısı saxta sənət. Saxta sənətlər əsas. Eldar Əzizovun, Sumqayıt şəhərinin başçısı, köhnə başçısı, birinci katibi olan Eldar Əzizovun təsdiqlədiyi, icra başçının təsdiqlədiyi sənədi vardır bizə, bizim gözümüzə soxur ki, budur. Saxta bir sənət. Tikintinə həyata keçirən hansı şirkətdir? Hansı tikinti şirkətidir? MTK-dır da, tikinti. Heç bilirik hansı şirkətdir. Biz qabaq çıxanlar ki, Sumqayıt tikinti korporatividir, yəni. MTK, ha, elə deyil. MTK-dır. Yəni bu günə qədər də aslan heç bir sakinlərlə burada görmüşük. Heç bir, heç bir. Əksinə, biz çıxırıq onun qoçuları. Tez polisə zəng edirək. Polislər hamının qabaq gəlir buranı əhatə alır ki, dağılışın burdan. Niyə? Haqqımızı tələb eləyirik. Aslan buranı tikən bizim kimi bir vətəndaşdır. Biz erməni deyilik ki. O da bizim kimi bir buranın Azərbaycan Respublikasının vətəndaşıdır. Çıxsın. Aslanı burada öldürən yox, kəsən yox. Çıxsın, danışsın. Çıxsın bir sakinlərlə danışsın. Biz aldığımız məlumata görə, yəni Aslanla əlaqə saxlanılıbdır. Aslan iki mərtəbə qaldırandan sonra, yəni sakinlərlə görüşürüz. Aslan, Aslan, Aslan binanı tikəcək, binanın 600 nəfər sakini ilə razılaşdırılsa, sonra tikilsin. Sonra neynir eləsin? O binanın sakini, biz çox da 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 Yəni o iki mərtəbiyyə tikilənə qədər fundament qazılmalı, onun oturub torpağına qədər fikirləsin burada yaşayan sahibinlər. Bir də özür istəyirəm, çox bir nəfər qarşıram. Qonşuda bilmək, bir xəstə övladım var, 50 kişidə. Sabah mən buradan çıxartdım, mən onu xəstələ nəyə bilərəm? Hara gedim, ikimiz qalırıq özlə. Bütün qonşular gəlir. O tozun içində nə tər saxlayacaq, o səs gəlir, o tapdılsa da. O çıxacaq gündə bir dəfə, hücum torpağın işçilərin üstünə. Baveliyacaq, bir hadisələr olacaq, onda kimdir günahkar? Əlbəttə ki, gəlib bunlardan yəqin ki, rüşvəti alan dövlət məmurudur. Ay, sağ ol. Hada. Dövlət məmurları səhs vermirlər. İcradan bir nəfər gəlib maraqlanmır ki, bu 72 sakin hər evdə də neçə ailədə. Siz burada ağac əkmə aksiya keçirdiniz, ümumilli liderin 95 ilinə görə. Və İctimai Əsakin Müdafiəsi Palatasından da belə deyək. Gəldilər, sizin şikayətinizlə bağlı deyiləmə görə gəldilər. Sizə nə dedilər? Sizə də yoxlar, yoxlar. Xeyr, xeyr, onlar dedi ki, o sahibkarlar. Hələ bir zəng də gəldi ki, siz çilə bir şey eləyirsiniz. Burada cəmaat pul verib, torpaq alıb, özü üçün. Fövqəladə hallardan bayaq gəlmişlər, gəldilər bizlə danışdılar, təzədən qaçdılar onun yanına. Getdilər iki dəqiqə söhbət, təzədən qayıtdı gəldi. Dedi, üç dənə sual verdi ki, burada bina tikmək olar,
5 dəfə dedi ona. Yox, heç nə hə dedi, nə yox. Otlu maşına qarşı çıxdı etdi. Olmaz. Siz səfət bilirsə burada kimsə 112 xidmətlə əlaqə saxlandı. Yəni siz şikayət edəndə sizə nə dedilər? Bizə dedilər ki, belə-belə o hansı kim idi gələn bizə dedi ki, belə-belə adamdır. Özə çəkilişlə çəkmişdi. Deyir ki, adamdır. İndi biz göndərdik təzədən bir oşa təzədən baxaq. Bəli, çox sağ olun. Verin Ruslan, verin. Səbəb müstərilər ki, yəni bu ağaclar çıxmalıdır. Səbəb müstərilər ki, yəni bu ağaclar çıxmalıdır. Ağaclar doğrulurlar. Heç bir siyasi bir şey yoxdur. Yəni əkmişi də saymırlar. Hədə bəli, onlar da prezidenti saymır və heç kim onlar deyir ki, arxamızda general dayanır. Dəstəlam işi pulumuz var, işimizi edirik. Gedin yenə. Vaxtı ki, kəsməklər ağacları doğradılar. Ekoloji və Təbii Sərvətlər Nazirliyindən də gəldi. Dedi, yaşıllaşdırma idarəsi. Kəsmişi yaxşı eləmiş. Əlili var, xəstəsi var. Burada dikilərsə, Allahın günəşinə həsrət qalmalıyıq. Allahın günəşinə. Kimsə bunun cibinə doldurmalıdır.
Her şey bilir de, her şey, herkes her şeyi yapar. Ne cevap on gelip kovmuşuz. Hiç ne, biz ona gedende biz orada ne baksın, ne baksın, mavini değil, onlar hamısı tədbirli idi. Onlar sizi səlahiyyətli nümayəndə qarşılayır. Mən onun birini kəsmişəm. Nümayəndə dediyi oldu ki, siz gedin həyətə, biz 10 dəqiqə gəlir, sizə cavab veririk. Bir yarım saatdan çıxıb deyir ki, mən o işinə baxmıram. Yəni Sumqayıt şəhər icra hakimiyyətində biz dəfəsiz getdik, bəlkə bir 25 nəfər adam, yaşlı ağ bıçaq bu qadınlar, şəkilləri də var mənim telefonumda, icra hakimiyyətinin qarşısında oturublar. Bizə nə orada qəbul eləyən olmadı, yəni bu işə baxmayan başqa bir nümayəndə idi. Çıxdı qarşımıza, dedi ki, gedin indi gəlib ölçüb ölçünü sizə deyəcəklər, yəni bu standarta uyğundur yoxsa yox. Onlar da, sonra biz gördük ki, bayaqdan bizim qarşımıza çıxan həmin adamdır. İndi də deyək ki, yox, mən bu işə baxan, orada bizə dedi, mən bu işə baxan deyiləm, bura gələndə gördük həminkidir. Mən ona yaxınlaşdım, siz orada bizə dediniz ki, inşaat işlərinə mən baxmıram, bura niyə gəlmişsiniz? Yanındakı şəxsi göstərdi ki, bəs budur cavab deyək ona. Gəldi binanın ölçdü, hə, 16 metr 80 santımdır, düzdür də, düz eləyirlər, tikirlər, nə deməliyik? Qara sözü boldu, mindilər maşına, onun ofisinə keçdilər, oradan da gedir. Yəni, gələn xalq üçün bu 72 nəfərə işə, mən də onlardan sual verdim ki, sizi biz şikayət edib, bura çağırmışıq. Biz sizi çağıra-çağıra, siz o idarəyə niyədirsiniz? Ha, onlar da deyir ki, bu qanunu bir şeydir, onun sənədi var, əlində tikir. Yaxşı, kimisə hansısa məmurun əlində sənədi var, yaxşı pulu varsa, bəs biz sakin 72 ailə, 72 ailə neyinə məlik burada? 72 ailənin də sənədi, ev sənədi öz əlində. Bizim də ev sənədimiz öz əlimizdədir. Nə vaxt gələr, düşər bu cəmatın əl ayağına, yenə var, bu dikər. Yoxsa hünəri var, onun bu ağacın birinin yarpağına onun əli dəysin. Bu sizin, yəni belə deyək də, bu ərazi sizə məxsusdur, bir də ki, bu binaya məxsusdur. Bu qarşı tərəfdən, binadan, sakinlərdən kimsə gəlib şikayət edib mi? Hani, evləri götürüblər, onlar narazı, qorxurlar, ondan sahibkarından qorxurlar. Bax, hansı təqib çəkirlər, şəkil çəkirlər, kinoya baxırlar. Bəs onların bura gəlməyələrinə, burada iştirak etməyələrinə səbəb edir? Yəqin əsr ondan qorxurlar. Ay oğlum, onlar təzə köçüblər, heç bəlkə də illi evini tam ödəm. Amma bu yaşayan qadınlar ömürlərini bu həyətdə çürüdüblər. Burada yaş, neçə yıldır sonra kuranışı odalarında evlər. Hələ köçüblər. Məmur bu icra hakimiyyətinə işləri yaxşı doldursunlar, gözləri doymur, dövləti də saymırlar. Biz niyə qol çəkdik o prezidentə? Nə üçün onlar seçdik? Seçdik ki, onlar da bizə qalırlar. Bizim dərdimizə şərik olmaz. Yaxşı pulu var, əlsizlərə, əlsizlərə köməyəsin, xəstələrə köməyəsin.